sədəqənin tərkibinə eyni zamanda qeyd etdiyim kimi bax bu cür mənəvi münasibətlər daxildir. Həm qeyd etdik ki, sosial insanların münasibətini tənzimləyir bu Ramazan. Eyni zamanda mərhumlar, dünyadan getmiş insanlarımızla, düzdür, indi canlı rabitə olmasa da belə, insanların bir mənəvi rahatlıq tapması üçün və həmçinin inancımıza görə o dünyadan gedən insanların da ruhunun şad olması üçün yaxşıdır ki, məsələn, həmin ərəfələrdə insanlar dünyadan getmiş valideynlərini ziyarət etsinlər, şəhidlərimizi ziyarət etsinlər. Mən o şəhidlərə, valideynlərimizə gələcəm, ziyarət doğmaları. Və ziyarət deyək ki, indi ocaqlar ocaqlara. Şübhəsiz ki, müqəddəs hesab olunan insanlar var. İndi inanclara görə fərqli məktəblər var, fərqli inanclar var. Biz tolerant ölkəyik, ona görə də heç kimin əqdəsinə biz, necə deyərlər, tənqidi yanaşmırıq. Və bu sarıdan şübhəsiz ki, necə deyərlər, o övliyaları, seyidləri, necə deyərlər, o mənəvi dəyərləri yaşatmış vaxtı ilə ocaq olmuş insanların da məzarlarını ziyarət etmək, onların da ruhuna dualar etmək həmin savablardan biridir. Ancaq çalışmaq lazımdır ki, həmin ziyarətlər ərəfəsində bu ənənəvi xurafatlara və bu, deyək ki, müşrikliyə səbəb olan, günaha səbəb olan məsələlərə, necə deyərlər, diqqət olunsun. Nədir məsələn? Yəni, məsələn, insanlar düzgün ziyarət yerinə yetirmirlər əksərən. Bu, indi bilirsiniz, Sovet dövründə də biraz bu şeyləri sıxıb boğublar, o həqiqi dini imkan verməyiblər, xurafata imkan veriblər ki, yaşasın. Ona görə də adamlar qəbri sanki bir Kəbə kimi, qəbri sanki bir Allahdan istəmiş kimi gedib, bir növ Allahdan ümidini kəsmək kimi gedib o məzardan və yaxud da ki, o məzarda yatandan imdad diləyirlər insanlar. Və bəzən də qatıb qarışdırırlar. Elə Allahdan da istəyirlər, ondan da istəyirlər. Gah onu deyir, vasitə qərar. Yəni, bu biraz dinə uyğun deyil. O müqəddəs yerlərə gedəndə necə, bax, arzularını, diləklərini necə dilə gətirməlidir? Allah Teala Quran-ı Kərimdə də buyurur ki, mən şax damarından insana yaxınam və İslam dininin özəlliklərindən biri də, üstünlüklərindən biri də ondan ibarətdir ki, vasitəsiz olaraq Allah Teala bəndələrini çağırır. İki adamın deyir, üçüncüsü mənəm, üç adamın ikincisi mənəm. Yəni ki, Allah Teala hər an, hər zaman insanın yanındadır. Öz elmi ilə, öz qüdrəti ilə. Ona görə Allahın, necə deyərlər, mavinlərə, müşavirlərə, belə deyim, köməkçilərə ehtiyacı da yoxdur. Və eyni zamanda bizim Allaha sözümüzü, duamızı çatdırmaq üçün bizim də ehtiyacımız yoxdur. Çünki Allah Teala özü bunu açıqlayıb birbaşa. Qəbir, məzarda yatan insanlar müqəddəs şəxs ola bilər, vəliyullah ola bilər, övliya ola bilər. Onları biz ziyarət etməliyik. Peyğəmbərimizin buyruğu var ki, məzarları ziyarət edin, axirəti xatırladır sizə. Biz bunu ziyarət etməliyik və həmin şəxslərin özlərinin də bağışlanması üçün Allaha dua etməliyik. Onları da rəhmət aləminə qərq etməsi üçün dua etməliyik. Amma biz bilmirik ki, o insanların bir çoxunun özünün halı hələ axirətdə necə olacaq ki, bizə də bir vasitəçilik eləsinlər. Bu baxımdan bəzi adamlar yanlış olaraq gedib o ziyarətdən imdad diləyirlər, kömək diləyirlər. Bax, bu düzgün deyil. Yəni, Allahın qüdrəti qarşısında yüzlərlə, minlərlə pir, necə deyərlər, onunla o bərabər ola bilməz. Mən məsələn bir neçə nəfərdən soruşuram ki, görürəm ki, dizini yerə qoyub, əlini açıb və dedim ki, nə dua edirsiniz? Dedi ki, bax, burada yatanın xatirinə deyirəm ki, ilahi məni bağışla gənan. Bax, nə bu bilirsinizmi, bu nəyə bənzir? Elə bil yəni onun dediyində də bir məntiq var, hansı baxımdan? O seçilmişdirsə, övliyadırsa, vəliullahdırsa, yəni müqəddəs hesab olunursa, bəlkə düşünür ki, o müqəddəslərin xatirinə. Yox, bildim, başa düşdüm fikrinizi. O, birinci dinimiz ona yol vermir. Peyğəmbərin və imamların, o din öndərlərinin dualarında heç birində kiminsə xatirinə Allaha ant vermək yoxdur. Yəni, bu söz gəlişi bir termin olaraq deyilə bilər, nəsə bir bu dialektikada filan da. Ancaq bu, dini baxımdan, şəriətlə də götürüləndə Allaha nəyəsə xatir ant verir. Yaxşı, niyə birbaşa etmirsən ki? Madam Allah Teala deyir ki, mən sənə şax damarından daha yaxınam. Allah bizim hər an yanımızdadır, görür və eşidir. Elə bil Allah məni burada eşitdiyi halda, mən 5 kilometr harasa yol gedirəm ki, gedim orada bir qəbir tapım, onun vasitəçiliyi ilə Allaha. Bu, Allah haqqında mənfi fikir yaradır. Necə deyirlər, Allahın obrazına da xələl gətirir ki, Allahı sanki nəzbillah, indi adam ifadə etməyə də çətinlik çəkir. Yəni bir qəddar bir obraz kimi və yaxud da ki, insanlardan uzaq bir, bəşəriyyətdən uzaq bir varlıq kimi, uzaqlaşmış bir varlıq kimi ki, sanki o bəzi məmurlar filanlar var, gərək onu gedəsən, ant verəsən, ona bir adam tapasan ki, gedə xahiş eləyə, sən balanın canı mənə kömək elə. Bu biraz ona bənzəyir ki, Allaha da ant verirsən ki, Allah Teala, sən bu qəbirdə yatanın məzarına ant verirəm səni, mənim bu işimi qəbul elə. Bu, Allah haqqında, Allahın o, necə deyərlər,
humanist sifətlərinə, mərhəmət obrazına xələl gətirən bir məsələdir. Allah bəndələrini birbaşa eşidir. Allah hətta İslam dinində olmayanları, kitab əhlini, bütün insanları eşidir. Çünki buyurur ki, mən bütün bəşəriyyətə eyni səviyyədə ruzi verirəm. Bugün Allah Teala ona inanana da, inanmayana da ruzi verir. Ona görə də insan sanki çalışır Allahı özündən uzaqlaşdıra. Allah yaxınlaşdırmağa çalışır. Deyir ki, mən sizə yaxınam. Dua edin, mən sizi eşidirəm. Bəli. Quranda deyir bunu. Amma biz deyirik ki, yox, Allah bizdən uzaqdır. Biz gedək kimisə tapaq, hardasa bir sağ adam, ya qəbir, ya bir seyid tapaq. Ona xahiş eləyək ki, bəs sən Allah, sən də indi mənim Allahdan istə ki, məni filan işimi. Bu düzgün deyil. Yəni bu Quranda bütün bunların niyə soruşuram? Bu bəzi adamlar bilməyərəkdən təbii ki, bu edirlər. düzgün Onu, bir yəni bilirsiniz, maariflənmədə bəzi maraqlı adamlar da var ki, din adı ilə bunu Qəsdən, sırıyırlar, bəli, qəsdən bəli, o qəsdən. pirləri, ziyarətgahları müəyyən Vəsait vəsait xərcinə bəli, və yaxud da ki, bir ideoloji təbliğat yerinə çeviriblər, mərkəzə çeviriblər, xarici təsirlər filanlar, çox şey var bu işin içində. Ona görə bu inançları yayırlar ki, insanlar elə birbaşa Allaha yox, mütləq ya sağ adama, ya ölü vasitəsilə müraciət eləsinlər. Bəli, elə buradan vətəndaşlarımıza biz də müraciət edirik ki, yaradana, tək olan yaradana, Təbii bizi ki. yaradana, bizim heçdən yaradana biz əllərimizi ancaq ona açmalıyıq, köməyi də ondan ummalıyıq, ondan gözləməliyik. Sevgimizi, istəyimizi ancaq ona bildirməliyik və nələr istəyiriksə ondan gözləməliyik, ondan istəməliyik. İstəyəcəksə verəcək. Yəni yaradan kimdənsə dindarlardan birindən eşitmişdim. Deyir, yaradan o qədər yaxındır ki, deyir ki, yetər ki mənim bəndəm istəsin məndən. Mən nə qədər çox istəsin, az istəməsin, çox istəsin. Bəli. Çox istə ki, qoy çox versin. O çox təkcə sərvət deyil. Hə, bir kəlmə deyim. Fatihə surəsində gündə namazda hər birimizin oxuduğu surə İyyəkə na'budu və İyyəkə nəstəin ayəsi var. Allaha deyirsən ki, yalnız sənə ibadət edirik. Yalnız səndən istəyir. Bax, burada yalnız sözü var. İyyəkə. O yalnız sözü təsadüfi işləməyib. Yalnız səndən istəyirik. O deməkdir, onu da Allah buyurur. Deməli, yalnız Allahdan istəmək lazımdır. Bəli, yalnız Allahdan istəyirik. Çox təşəkkür edirəm. Çox sağ olun, siz də sağ Bir olun. daha Allah bütün burada elə danışdıqlarımızın hamısı əslində ibadətdir. Bəli, biz yaradana ibadət edirik. Gözləntilərimizin hamısı da ondandır. Var olun, sağ olun. Siz də sağ olun, təşəkkür edirəm. Bəli, Ramazan bu günlərimiz də bərəkətlə, Xeyirli xeyirlə uğurlu olsun gəlsin, inşallah. getsin. Bəli.